Eğitimi bitirip Azerbaycan'a döneceğim düşünenlere tavsiyem, Azerbaycan'ı Azerbaycan'da değil, Azerbaycan dışında temsil etmeye çalışın. Nasıl olsa Azerbaycan'da temsil edenler var. Bir ırk ne zaman güçlü olur? Dışarıda lobisi ne kadar güçlü olursa, o ırk o kadar da güçlü olur. Lobi de yaratacak insanlar, intelektüel zengin insanlardı. İnsanları ikinci programdadı. Birinci, intelektüel zengin olanlardı. Onlar da sizlersiz, eğitime kendini atananlardı. Beyniniz rahat olsun, biz sizinle beraberiz. Springmar'ın Palmali ailesi olarak sizinle beraberiz. Sonuna can da Allah izin verdiği müddetçe de beraber olacağız. Vatanınızı düşünün. Büyük Azerbaycan'ımızı düşünün. Layıklı onu temsil edin. Çünkü Azerbaycan'ın sizin kimi eğitimli, kültürlü insanlara çok ihtiyacı var. Palmali Şirketler Grubu'nun prezidenti, Azerbaycanlı iş adamı xeyriyyəçi Mübariz Mənsimov bu sözleri Türkiye'nin ali təhsil müəssisələrində təhsil alan 177 tələbə ilə sertifikat və təqaüdlərin verilməsi barədə müqavilələrin imzalanması mərasimində bəyan edib. Qeyd edək ki, Türkiye'nin Ankara, İstanbul, Sivas, Adana, Antalya ve diğer şehirlerinden gelen talebeler evvelki tahsil ilini yüksek bal ve derecelerle başa vuranlar, şehit ailesi üzvü olanlar, Qarabağ müharibesi gazilerinin yakınları ve ağır maddi durumda olan ailelerin evladlarıdır. Mübariz Mənsimovla sertifikat ve müqavilələr imzalayan tələbələr, yüksək bal toplayanlar ve təhsillərində elde etdikleri ciddi nailiyyətləriyle fərqlənən gənclərdir. Tədbir açıq elan olunarkən, Palmali Şirkətlər Qrupunun prezidenti, Azərbaycanlı iş adamı və xeyriyyəçi Mübariz Mənsimov təqaüd alan şəhid və qazi övladlarına ayaq üstü salamladı. Təqaüd alan tələbələr arasında 26-29 may 2022-ci il tarixlərində Azərbaycanda keçirilən Technofest festivalında təmsil olunan Drone X komandasının üzvləri, Türkiyənin Yıldız Texniki Universitetinin tələbələri də var idi. Drone X, Palmali Şirkətlər Qrupu tərəfindən ana sponsorluq edilən komandadır. Komanda öz layihəsini təqdim etdi. Bizim proyektin məqsədi, hal-hazırda bir yarışma məqsədində olsa da gələcəkdə bunu reala çevirmək və cidden yani hər az 5-6 il sonra real bir şəkildə işləyə biləcək sahələrdə, yəni döyüş şəraitində inkişaf etdirə biləcəyimiz bir drone istehsal etməkdir. Bu yolda bizi dəstəkləyən Palmali ailəsinə, özellikle Mübariz bəyə və bizə bu şirkətlə əlaqə saxlamağa kömək edən Fidan xanıma öz təşəkkürlərimizi bildiririk. Ümumiyyətlə Tekvaz Azərbaycan bizim ilk yarışmamız idi. Palmali ailəsinin bizə dəstək göstərdiyi üçün, bu layihədə dəstək elədiyi üçün çox təşəkkür edirik. Tələbələr qarşısında çıxış edən Mübariz Mənsimov bildirdi ki, mərasim iştirakçıları Palmali və şirkətin rəhbərliyi haqqında xoş sözlər dedilər. Lakin bərəkəti verən Allahdır. Biz isə onun verdiyi bərəkəti sadəcə paylaşan insanlarıq. Burada böyük əməyi Sabahattin bəyim var. Bütün Palmali ailəsi və Spring Marine ailəsinin əməyi var. Mübarizin əməyi deyil, böyük bir ailənin əməyidir bu. Və hər şeydən öncə də sizin haqq etdiyiniz Allah tərəfdən sizə göndərilmiş bir riskdir. Kaş ki, mənim də sim qədər imkanım olsaydı, eğitim alsaydım. Hep kendi kendime hayatımı yeniden başlasam ne yapardım? Daha fazla eğitim alırdım düşünüyorum. Eğitim bir yatırımdır. Türkiye'de təhsil alan Azerbaycanlı tələbələrə mütəmadi olarak təqaüdlərin verilməsini xoşbəxt ve işıqlı geleceğe yatırılan sermaye kimi qiymətləndirən Spring Marine Dənizçilik Şirkətinin İdarə Heyətinin sədri Səbahəddin Su, bu baxımdan Türkiye ve Azerbaycan'ın önderleri Mustafa Kemal Atatürk'ün ve Heydər Əliyevin təhsil hakkında dedikleri sözleri hatırlattı. Gençliği yetiştiriniz, onlara bilim ve kültürün olumlu fikirlerini veriniz. Geleceğin aydınlığına onlara kavuşacaksınız. Özgür fikirler uygulamaya geçtiğiniz zaman Türk milleti yükselecektir. Ulu önderimiz Mustafa Kemal Atatürk, eğitimde her zaman akılcı, hür, kendi benliğinden ve kültüründen kopmamış ama aynı zamanda yeniliklere de açık olmuş, müsbet ilimleri kendine rehber kabul eden, fikren ve bedenle sağlıklı, faziletli, kuvvetli bireyler yetiştirmeyi hedeflemiştir.
değerli ulu önderimiz Haydar Aliyev de eğitim bir milletin geleceğidir. Eğitim her devletin, ülkenin ve toplumun önemli bir yaşam ve faaliyet alanıdır. Eğitim olmadan toplum gelişemez. Sözleriyle gençliğe verdiği değeri ve eğitime verdiği önemi dile getirmiştir. Eğitim sayesinde geleceğin yapı taşları olan nesiller daha aydınlık, daha parlak bir hayatı kendilerine kılavuz edinmişlerdir. Tedbirde Demsa Holding şirketinin sahibi Hüseyin Demir, dünya şöhretli rəssam heykeltaraj Senan Eydullayev, İstanbul'un Yeditepe Üniversitesi'nin müəllimi, Azerbaycan'ın əməkdar incisənət xadimi Profesör Rafiq Əzizov, Türkiye'de təhsil alıp ve hazırda burada həkim işleyen Azerbaycanlılar ve diğer ziyalılar da iştirak ediblər. Tələbələrə öz həyat yolları və tələbəçilik illəri barədə danışan qonaqlar başqa ölkədə Azərbaycanı necə təmsil etmək haqqında tövsiyələrini paylaşıb. Tələbələrə təhsillərində böyük uğurlar arzulayıb və Palmali şirkətinin daim onların yanında olduğunu bildiriblər. Arkadaşlar, öncəliklə hepiniz çox şanslısınız ki, nədən heç bugüne kadar hiçbir ülkede öyle bir cesaretli iş adamı yok ki ülkesindeki şehitlerin bütün isimlerini gemilerinde dünyalara gezdirsin. Bu çok önemli. Öncelikle bu konuda Mübariz Bey'e çok teşekkür ederim. Ve sizler çok çalışmalısınız. Sizinle aynı safhalarda, aynı yerlerden geldik. Bugün biz de binlerce insana yardımcı oluyoruz, iş veriyoruz ve hepinizden de bunu bekliyoruz. Ve inşallah hepinizin Allah yolunu açık etsin. Hepinize başarılar diliyorum. 30 ilde İstanbul'un en büyük adası heykellerini, panorama müzeylerini, sergilerini eləmişəm. Eserlerim Japonya'da, dünyanın böyle her yerinde var. Size de başarılar arzu edirəm. Başarılı olun. Böyle bir de başkan var. Başkanın sayesinde. Bugünkü bu güzel şəraitde size böyle bəxş olunan, böyle bu güzel bursu da aldıktan sonra çalışın ki bugünün dersini sabaha bırakmadan devamlı öz üzerinizde çalışın. Çünkü Azerbaycan'ın geleceği sizlerin elinizdedir. Ben eminim ki her biriniz mükemmel şekilde okuyacaksınız, tahsilinizi başa vuracaksınız ve doğma Azerbaycan'a her zaman en yüksek seviyede hizmet edeceksiniz. Ben Ağalar Cavadov, özüm Neftçala rayonundanım. Həkim ailəsində büyüdüm. Mən özüm Azərbaycanda tibb universitetini bitirmişəm. Orada kardiyologiya ixtisasım vardı və kardiyolog olarak çalışırdım. Biz bir Azərbaycan vətəndaşı olarak, bir vətənbərbər olarak harda oluruqsa olsaq, Azərbaycanı orada təmsil etməliyik və eyni zamanda hər zaman Azərbaycana faydalı olmaq barəsində düşünməmiz lazımdır. Bir hədəfə doğru irəliləmək istəyirsinizsə, bu öncə bir xəyalla başlayır. Bir şeyin xəyalını qurursunuz. Ondan sonra ikinci ilkəsi mütləq hədəf qoymaq lazımdır. Amma bu hədəflər də gerçekçi hədəf olmalıdır. Yəni gerçək dışı utopik hədəflərdən uzaq durmanızı tövsiyə edirəm sizə. Üçüncü bir şey çox çalışmaq. Çox çalışmaq, yəni hədəflərə doğru sadəcə çox çalışaraq gedə bilərsiniz. Başqa bir ilkəsi təbii ki, bir hədəf var, xəyal var, çox da çalışırsınız. Amma bunun yanında bir də finansal dəstək lazımdır. Bu nöqtədə bizim tələbələrimizə Mübariz müəllimin və Palmalı Holdingin sunduğu bu tələbə təqaüdü proqramı həqiqətən çox böyük şansdır. Ümid edirəm bu sizin hədəflərinizə doğru gedən yolda sizə böyük bir dəstək sağlayacaq və başarıyla sonuçlandıracaqsınız öz hədəflərinizi. Tələbələr də öz növbəsində onların qayğısına qalan və gələcəkləri uğrunda əlindən gələn köməyi göstərən Mübariz Mənsimova hədiyə hazırlamışdılar. Bugün bizə Mübariz müəllimin bu gözəl bir fürsəti verməsi Palmali ailəsinin bir üzvü olmamız üçün məmnuniyyət duyuyorum və bu barədə Mübariz müəllimə dərin minnətdarlığımı bildirirəm. Sivas Cümhuriyyət Universitetində təhsil alan Azərbaycanlı tələbələr adından sizlərə dərin minnətdarlığımı və təşəkkür edirəm. Mübariz Mənsimovun isə gənclərə daha bir məsləhəti ondan ibarət idi ki, hər biri həyatının əsas hədəfini müəyyən edib ona doğru dayanmadan hərəkət etsin. Eğitim çox önəmlidir, əzizlərim. Sizlər unutmamanız lazım. Bəziləriniz
kaybetmiş annelerini, babalarını Karabağ Savaşı'nda. Mekanları cennet olsun. Zaten cennet olduğuna şüphemiz yok. Bazılarını savaşta olmuş, savaşı bırakıp indi bitenden sonra gelip eğitime atılması çok güzel bir şeydi. Ben kendim eski asker olarak bunu böyle düşünüyorum. Allah size çok büyük bir imkan vermiş. Bunu hocamın da dediği gibi puç etmeyin. Günün içini yarına bırakmayın. Hep dünkü işi geride bırakıp 10 gün sonra ne olacak onu düşünün. Bir ay sonra ne olacak? Bir yıl sonra ne olacak? Kardeşimin dediği gibi hedef koyun. Kendinize hedef koyun. O hedefe ulaşandan sonra ikinci hedef koyun. Hedef ömür boyu bir yaşam boyu sürmesi lazım. Hedefsiz insan yaşamıyor. Yani ölü bir şeydir. Her insanın mutlaka hayatta bir hedefi olması lazım. İstediği bir yer olması lazım. Bir devletin en büyük gücü insandır. Kültürlü, eğitimli insanlar. Cahil insanlar değil. Eğitimli insanlar. İster Türkiye, ister Azerbaycan, dünyada en genç nesille sahip olan devletlerden biridir. Genç nesil demek iş kuvvesi demektir. Yani devletin gücü paranan değil. Bir de diyorum insan varlığından güçlü olur. Sizlere eğitimde hepinize başarılar. Annelerinizin, babalarınızın, ölenlerin ruhunu şad etmek için ancak eğitimle, çalışmalarınızla sübüt edebilirsiniz. Allah hepinizin yolunu açık etsin. Hakkınızda hayırlar olsun. Bütün dilekleriniz gerçek olsun. Vurgulayaq ki, Palmali təqaüdünü kazanan bir neçə tələbəyə şirkətdə təcrübə keçmək imkanı yaradılıb. Palmali Şirkətlər Qrupu 2022-2023-cü tədris ili üçün təqaüd kazanan tələbələri təbrik edir və təhsillərini uğurla başa vurub vətənə faydalı və peşəkar mütəxəssis olmalarını arzu edir.